Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan alınmış birbaşa radar təsvirlərinə əsasən 1 iyun səhər saat 10-15 radələrində Respublikanın qərb ərazilərində bəzi zəif bulud sistemi müşahidə edilsə də, əsasən yağmursuz hava şəraiti müşahidə edilir. Alınmış külək təsvirlərinə əsasən deyə bilərik ki, qeyd olunan ərazilərdə sürəti 2-5 metr saniyə arasında dəyişən şərq-cənub-şərq küləkləri müşahidə edilir. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərdə zəif bulutlu, lakin yağmursuz hava şəraiti proqnozlaşdırılır.